Salam dəyərli izləyicilər, bugün sizə Buzovna qəsəbəsində Delmar yaşayış, ailəvi yaşayış kompleksində yerləşən bir evi təqdim edəcəyik. Evə gələn yol asfaltdır, ətrafı tam yaşayışdır, elit bir ərazidə yerləşir. Daxil olaq evin həyətinə. Həyətə iki maşın rahatlıqla daxil ola bilir. Yeri pametlə döşənib. 3 mərtəbəli binanın 1-ci mərtəbəsində yerləşir bu ev. 4 sot yarım torpaq ərazisindədir. Həyətində su sistemi var və həmçinin həyətində müxtəlif dekorativ və meyvə ağacları əkilibdir. Belə bir həyət yan sahəsi var. Həmçinin həyətində bisetkası da mövcuddur. Belə bir yerlənçəyi var. Ev bəzi əşyaları ilə, əsasən mebeli ilə birgə satışa çıxarılıb. Bir setkasını görürsünüz. Üzüm tal var həmçinin. Çox gözəl bir ərazidədir. Çimərliyə də çox yaxındır. Qeyd edək ki, bu ərazidə yaşayan insanlara, yəni yaşayış kompleksinə məxsus olan evlərdə yaşayan şəxslərə çimərlik pulsuz olaraq fəaliyyət göstərir. Həmçinin baseyni və kafe, həmçinin restoranlarda mövcuddur. Ev yerdən 6 daş kürsülüdür. Qalxaq evə. Tikili sahəsi 85 kvadrat metrdir. Bu hissə evin teras hissəsidir. Jaluz pəncərələrlə əhatə olunubdur. Yəni, yay aylarında bunu pəncərələr açmaq da olar, həmçinin bağlamaq da. Belə bir geniş teras hissəmiz var. İşıqlıdır. Bütün bu gördüyünüz əşyalarla birgə satışa çıxarılıbdır. Evdə telefon və internet xətləri də mövcuddur. Daxil olaq evin içərisinə. Qonaq otağı hissəsindəyik, zal hissəsində hazırda və burada mətbəximiz də həmçinin studiya mətbəx yerləşir. Mətbəx mebeli, soyuducu və həmçinin mətbəx mebelinə aid olan hər bir şey qalacaq. Həmçinin zalda da gördüyünüz divan, kreslo kimi əşyalar qalacaq. Evdə su, qaz, işıq hər birisi daimidir. İstilik sistemi kombidir. Döşəmələri bütün otaqlarda istidir. Ev ümumilikdə 3 otaqdan zal və 2 yataq otağından ibarətdir. Zal ilə irəlilədikdə sol tərəfdə evimizin 1-ci yataq otağı yerləşir. Belə bir gözəl işıq sistemi quraşdırılıb tavana. Bütün bu yataq dəstiyi ilə, yataq mebeli ilə birgə satışa çıxarılır. Kompüter və bəzi elektron əşyalar götürüləcək, həmçinin televizor. 1-ci yataq otağı ilə üzbəüz evimizin belə bir sanitar qovşağımız var. Hamam, tuvalet hər ikisi bir yerdədir, moydadırı mövcuddur. Paltaryan maşını var həmçinin. Bütün aksesuarlar və həmçinin tüm mebeli quraşdırılıb hazırdır. Ayrıca bir duş kabinəsi də var. Yenidən dəhliz hissəyə qayıtdıq və irəlilədikdə baş tərəfdə evimizin 2-ci yataq otağı yerləşir. Burada da həmçinin çox gözəl işıq sistemi quraşdırılıb. Bütün bu mebel hamısı bu evin üzərində satışa çıxarılıb. Satıcı ilə əlaqə saxlamaq istəyirsəniz, videomuzun sol aşağı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlayaraq sizi maraqlandıran sualları ünvanlayın və həmçinin
evi gəlib yerində də görə bilərsiniz. Kondisioneri mövcuddur. Ev ümumilikdə sərinlikdə çox gözəl. Və bu yataq otağında əlavə bir sanitar qovşağımız var. Hamam və tualet hər ikisi bir yerdə. Böyüklər üçün nəzərdə tutulmuş yataq otağıdır bu hissə. Digər yataq otağı isə detski, yəni uşaqlar üçün nəzərdə tutulmuşdur. Evin sənədi müqavilədir. Qiyməti 235 min manata satışa çıxarılıb. Real alıcı ilə qiymətdə razılaşma da olacaq. Delmar ailəvi yaşayış kompleksində yerləşir bu ev. Bir daha qeyd edək, çimərliyin tam yaxınlığındadır. Və çimərlik bu ərazidə yaşayış kompleksində yaşayan şəxslər üçün ödənişsizdir. Girişi sərbəstdir. Videomuzun sol aşağı küncündə gördüyünüz nömrə ilə əlaqə saxlayaraq satıcıdan daha geniş və ətraflı məlumat əldə edə bilərsiniz və həmçinin gəlib evi yerində də görə bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Bugünlük bizdən bu qədər. Növbəti satış videolarımızda görüşmək ümidi ilə. Hələlik.